Microsoft Teams ile fəaliyyətin təşkili. Məsafədən tədris platformasına daxil olmaq üçün teams.microsoft.com ünvanına daxil olun, təqdim olunmuş istifadəçi adı və paroldan istifadə edin. Sistemə daxil olmaq üçün Təhsil Nazirliyinin sizin üçün təqdim etdiyi elektron poçt ünvanlarından istifadə edin. Elektron poçt ünvanınızı göstərilmiş hissəyə qeyd edib Next düyməsini sıxın. İstifadəçi adını daxil etdikdən sonra parolu qeyd olunan hissəyə daxil edib Sign in əmrini seçirsiniz. Sistemə daxil olduqdan sonra seçdiyiniz və ya dəvət olunduğunuz qruplara uyğun timə, yəni komandaya daxil olub tədris materialları, onlayn mühazirələr, tapşırıqlar və iş yoldaşları ilə əlaqə saxlamaq üçün imkanlar əldə edəcəksiniz. Microsoft Teams proqramının tətbiqini kompüterinizə yükləyə bilərsiniz. Bunun üçün ekranın sol tərəfindəki ən aşağıdakı ekran düyməsini sıxmaq lazımdır. Proqramı kompüterə yüklədikdən sonra Teams proqramı avtomatik açılır. Açılan pəncərədə Sign in Address sətrinə elektron poçt ünvanınızı daxil edib Sign in əmrini seçirsiniz. Proqrama daxil olanda browserdə olduğu kimi sizə aid olan komandalar, qruplar, siniflər və s. görünəcək. Eyni qayda ilə istədiyiniz sinifə, qrupa və komandaya daxil ola bilərsiniz. Activity bölməsində həmkarlarınızın daxil olduğu komandalar, kanallar, söhbətlər və tətbiq etmələrdəki bütün fəaliyyətlər göstərilir və sizə bildiriş kimi gəlir. Həmkarlarınız və şagirdlərinizlə görüntülü və səsli əlaqə yaratmaq üçün chat funksiyasından istifadə edə bilərsiniz. Bu funksiya vasitəsilə fayllar da göndərilə bilir. Assignments bölməsindən Microsoft qruplarında şagirdləriniz üçün tapşırıqlar təyin edə bilərsiniz. Microsoft Teams proqramının kalendar menüsü istifadəçi ilə görüşləri və dərsləri öncədən planlaşdırmaq, planlaşdırılmış işlərin izlənilməsini təşkil etmək imkanı yaradır. Calls, yəni zənglər bölməsindən istifadə etməklə komandanızda olan şəxslərə video və ya səsli zənglər, qruplarla video konferanslar təşkil edə bilərsiniz. Şəxsi və ya qrup söhbətində paylaşdığınız fayllar OneDrive-da saxlanılır və yalnız həmin söhbətdəki insanlarla paylaşılır. Bunun üçün Files, yəni fayllar bölməsindən istifadə edirik. Qeyd olunan komandaya daxil olmaqla Microsoft Teams tərəfindən sizə təqdim olunan tətbiqlər görünür. Bu tətbiqlərin siyahısını artıra bilərsiniz. Apps, yəni tətbiq etmələr menüsünü seçməklə siz istədiyiniz tətbiqi proqrama əlavə edə bilərsiniz. Zoom, WebEx və ya digər sistemlərdən istifadə edirdinizsə, həmin tətbiqləri Microsoft Teams platformasına inteqrasiya etmək çox asandır. Bunun üçün ekranın aşağı sol küncündə Apps düyməsini sıxın və istədiyiniz tətbiqi axtarışa verin. Daha sonra Add düyməsini seçin. Proqram haqqında əlavə məlumat və dəstək almaq üçün Help komandasından istifadə edə bilərsiniz. Sonuncu mobil qurğu formasında verilmiş komandaya vurmaqla siz proqramın mobil variantını da telefonunuza yükləyə bilərsiniz. Proqramın mobil versiyasını Play Store-da və App Store-da birbaşa axtarış etməklə də tapa bilərsiniz. Play Store seçimini etdikdən sonra ekranda gördüyünüz pəncərə açılacaq. Proqram yükləndikdən sonra Open düyməsini sıxın və ekranda gördüyünüz pəncərə çıxacaq. Sign in düyməsini seçməklə sistemə daxil ola bilərsiniz. Sign in düyməsini sıxdıqdan sonra açılan pəncərədə ilk növbədə istifadəçi adımızı daxil edirik. İstifadəçi adını daxil etdikdən sonra Sign in düyməsini sıxırıq. Açılmış pəncərədə şifrəni daxil edirik. Açılan məlumat pəncərələrini Next düyməsini sıxmaqla keçirik. Bütün göstərişlər yerinə yetirildikdən sonra mobil tətbiq etmə istifadəyə hazır olacaq. Mobil tətbiq etməyə daxil olduqdan sonra virtual sinifdə baş vermiş yeniliklər haqqında Activity hissəsində bildirişləri görə bilərsiniz. Teams düyməsini seçməklə daxil olduğunuz sinifləri, komandaları və ona uyğun fənləri görə bilərsiniz. Files hissəsində sinifinizə əlavə olunmuş resursları tapa bilərsiniz. More hissəsinə keçid alaraq, açılan menüdən Assignments seçib qiymətləndirmə tapşırıqlarını tapa bilərsiniz. More hissəsində verilmiş digər bölmələrdən istifadə etməklə teledərslər, video.edu.az kimi digər platformalara da nəzər sala bilərsiniz.